Salamu aleykum güzel hanımlar. Her vaxtınız xeyirli, uğurlu olsun. Hoş gördük sizleri. Mən sizlere trend yolda olan indirim kodumla bağlı kiçik bir video çekip paylaşmak istəyirəm. Bəzi izleyiciler yazırlar ki, bəs kodunuz aktiv deyil, kodunuz nə bilim işləmir, elə bir kod mövcud deyil, yalandan insanları niyə aldadırsınız? Elbette ki, onlar bilir ki, yalan, özleri yalan danışır. Sadəcə olaraq, insanlar da mənə qarşı pis fikir yaratmaq istəyirlər. Ona görə də mən sizlere göstərmək istəyirəm. Yəni, bizdə, ailədə hər birimiz sifarişler etmişik. Bu kod xanımlar ilk dəfə sifariş edən insanlar üçün keçərlidir. Yaxın bir insan, yəni qonaq gəlib bizə, o heç sifariş etməyib, onun telefonundan sizlərə göstərirəm. Gözəl xanımlar, trend yolda demə daxil olursunuz, istədiyiniz bir məhsulu səbətə atırsınız. Mən sifariş etdiyim, deməli, tosteri çox xanımlar bəyəniblər. Neçə izləyicimə sifariş etmişəm. Ona görə elə tosteri səbətə atıb sizlərə göstərəcəm. Xanımlar, deməli, tosteri səbətə. İlk öncə tosterin qiymətini göstərim sizlərə. Xanımlar, 58 manat 62 qəpik. Deməli, 1000 TL-də 999.99 TL-dir. Mən sifariş etdiyim zaman 59 manat neçə qəpiydi, indi 58 neçədir. Yəni, qalxır, yenir falan. Neynirik, xanımlar, biz səbətə əkləyirik. Əklədik səbətimizə. İndi gedirik biz səbətə, xanımlar. Səbətimizə baxırıq. Yaxından sizlere göstereyim. Deməli, məhsul səbətə əklədiyiz. Məhsulun qiyməti, deməli, gördüyünüzdə 58 manat neçə qəpik idi, oldu, deməli, 63 manat 37 qəpik. Çünki 4 manat 80 qəpik də kargo pulu üzərinə gəldi. Xanımlar, indi nə edirik? İndi həmin görürsünüz, indirim koduna giriniz. Görürsünüz, xanımlar. Mən rahat deyil, göstərə bilmirəm. İndirim koduna giriniz. İndirim kodunu yazacağım və uygulayacağım. Hanımlar, mən yazım. Deməli, evimin sili gəsim 40. Mən bunu insanlara sübut etmək üçün yaxın bir qohum var. Xahiş etmişəm bizə gəlib. Yəni onun telefonundan sizlərə göstərəcəm. Deməli toster. Tosteri, yəni mən misal üçün tosteri əlavə etmişəm də. Görürsünüz 63 manat 37 qəpik kargo ilə birlikdə. İndi evimin səliqəsi 40-ı uyğulayıram xanımlar. Uyğulayıram, yəni aktivləşdirirəm. Və aktivləşdi, 45 manat 77 qəpiyə düşdü. 18 manat indirim oldu. Gördünüz, xanımlar? Yəni, mənə gəlib burada iftira atanlar, özləri bilir yalan deyirlər, sadəcə olaraq, yəni, hər kəs bilmir axı, xanımlar var ki, heç bilmirlər, yəni, mənə qarşı pis düşünə bilərlər, insanların, mənim haqqımda insanlar suizdən edə bilərlər. Yəni, gördünüz, xanımlar, indi mən qaldıracağım, deməli, evimin səliqəsini qaldırıram. Yenidən məhsul oldu 63 manat, 20, neçə? 63 manat 37 qəpik. Görürsünüz, xanımlar. Təkrar bir də edəcəm. Təkrar bir də yazıram. Evimin səliqəsi. Bunu mən özümün edə bilmərəm, xanımlar. Əgər bunu özünə etmək olursa, onu da bütün blogerlər edər. Yəni, bunu
Fərq etmir. Mənim izləyicim Instagramda azdır xanımlar. 19 min izləyicim var. Məsəl üçün, mənim izləyicimdən çox olan izləyicisi olan bloggerlər var ki, onların iş birliyi etmirlər, çünki onlar aktiv deyirlər. Yəni, şərt o deyil ki, abunəmiz 100 min olsun, 50 min olsun, 70 min olsun, nə bilim, 200 min olsun. Şərt odur ki, yəni, kanalımız, səhifəmiz aktiv olsun. O zaman, yəni, bizlərlə iş birliyi edirlər. Xanımlar, təkrar olsa da bir de edirəm. Görürsünüz, 63 manat 37 qəpi. İndi mən uyğulayacağım. İndirim kodu başarıyla keçdi. Düşdü 45 manat 77 qəpiyə. Görürsünüz, gözəl xanımlar. Yəni, sizlər də tələsin xanımlar. Bugün sonuncu gündür, ayın 24-ü. Gecə saat 13-ə 1 dəqiqə qalmış. 23:59-a qədər aktivdir. Yəni, çalışın, sizlər də istifadə edin. Çalışın ki, 50 manatlıq, 40 manatlıq, 60 manatlıq, yəni, sifarişlər edəsiniz ki, bu qədər indirim olsun. Yəni, əlbəttə ki, qiyməti aşağı olduğu zaman, məsəl üçün 25 manatlıq, 30 manatlıq alış-veriş etdiyiniz zaman 18 manat düşməyəcək, biraz az düşəcək. Belə gözəl xanımlar, yəni nəyə lazımdır? Nəyə lazımdır ki, bu cür iftiralar atmaq? Bu qədər yəni yalan mən danışa bilərəm mi xanımlar? Sağ olsun izləyicilərim, yazırlar, təşəkkür edirlər ki, indirim kodundan istifadə etdik. Belə xanımlar, indi mən başqa bir məhsul səbətə atım. Görək ondan nə qədər çıxacaq, yəni siz biləsiniz. Bu, haradasa məsəl üçün 60 manatlıq məhsul idi, 18 manat çıxdı. İndi mən nə indirəm? İndirim kodunu qaldırıram xanımlar. Qaldırıram, yenidən oldum. 63 manat 37 qəpik. Deməli, tosteri çıxartdım. İndi xanımlar, çayniki əlavə edirəm. Çaynikin qiyməti 28 manat 76 qəpikdir. Səbətə ekləyək xanımlar. Deməli, oldu. Xanımlar, 28 manat neçə qəpiydi də oldu, 33 manat 45 qəpik. Çünki kargo pulu 4 manat 80 qəpik gəldi üzərinə. İndi biz endirim kodunu yazaq, evimiz sərgəsi 40, görək nə qədər düşəcək. Xanımlar, yazdım, deməli, 33 manat 45 qəpiydi, görək nə qədər düşür. İndirim kodu başarıyla kullanıldı. Düşdü 21 manat, deməli 94 qəpiyə. Deməli, xanımlar 33 idi də neçə isə. Harasa 11 manat falan düşdü. Yəni, xanımlar, 18 manat düşməsi üçün heç olmasa 50 manatlıq alış-veriş etməlisiniz. 50 manat, 60 manat, yəni alış-veriş etdiyiniz zaman tam-tamına 18 manat, yəni 300 TL indirim olur. Ancaq gördüyünüz çox bahalı, yəni məhsul almadınız, almadıq, yəni də səbətə əklədik. Ancaq yenə də 11 manat düşdü. Yəni, o demək deyil ki, xanımlar, biz gələk 20 manatlıq, yəni məhsul ataq, 18 manat düşsün. Yox. Yəni, nə qədər qiyməti yəni, yuxarı alırıqsa, yüksək qiyməti alırıqsa, məbləğdə yəni, alış-veriş ediriksə, o zaman yəni, 18 manat düşür. Yəni, çox alış-veriş etməyə gərək də yoxdur. 50 manatlıq alış-veriş etsəniz, 18 manat yəni, indirim olacaq. Bu qədər xanımlar. İndi mən yenə indirim kodunu qaldırım. Yenə oldu 33 manat 45 qəpik. 21-ə düşmüşdü. Harca 12 manat düşdü xanımlar. 12 manat düşmüşdü. Bu qədər gözəl xanımlar. İstədim bunu sizlərə göstərim. Yəni, məni
yani ilgilendiren, məni sevən izləyicilərimdir. Yəni onlar ola bilsinlər ki, bilənlər bilir, amma yaşlı xanımlar var ki, yəni onlar ola bilsin. İnternet yola daxil olmurlar, belə bir yəni anlayışları yoxdur. Onlar mənim haqqımda yəni yanlış fikirlərə düşə bilərlər. Ona görə də istədim ki, belə bir qısa video çəkim sizlərlə paylaşım. Çalışın xanımlar, bugün sonuncu gündür, yəni istifadə edə biləsiniz, yararlana biləsiniz. Hər birinizi öpürəm, sağ olun, Allah amanda qalın, Allah əmanət olun. Kanalımın gözəl, dəyərli xanım, xatun, xanımları.